Ortaq mərkəzin yaradılması Türk Silahlı Qüvvələrinin Qarabağ bölgəsinə, Azərbaycan torpağına gəlməsi deməkdir. Bu hesab edirəm ki, tarixi hadisə sayıla bilər və bizi çox məmnun edir. Axar Nöqtas xəbər verir ki, bu fikirləri Prezident İlham Əliyev yerli və xarici media nümayəndələri üçün keçirdiyi mətbuat konfransında söyləyib. Dövlət başçısı qeyd edib ki, Türkiyə-Rusiya birgə monitorinq mərkəzinin yaradılması 3 ölkənin müştərək qərarıdır. Ermənistan sadəcə olaraq bununla razılaşmalı oldu. Çünki 10 noyabr bəyanatı imzalananda Ermənistan o durumda deyildi ki, buna etiraz etsin. Ermənistan necə deyərlər, öz hayında idi. Ona görə, əgər başqa bir siyasi və hərbi durum olsaydı, Ermənistan buna etiraz edərdi. Ancaq buna etiraz edə bilmədi və biz də söylədik ki, bu mərkəz Azərbaycan ərazisində yaradılır. Ermənistanın bu işlərlə nə əlaqəsi var? Prezident bildirib. Bundan sonra müxtəlif sahələrdə, o cümlədən hərbi sahədə əməkdaşlığımızın davam etdiriləcəyini vurğulayan Prezident deyib. Hər kəsə bəllidir ki, Türkiyə ordusu dünya miqyasında ən güclü ordular sırasındadır. NATO-da güc baxımından ikinci ordudur. Biz də Azərbaycanda Türk ordusunun kiçik modelini yaratmaq əzmindəyik. Artıq bu sahədə əməli praktiki işlərə start verilib. Ermənistan Prezidenti Armin Sarkisyan ölkənin Müdafiə Nazirinin baş qərargahına gəlib. Redaktor Nöqtaz xəbər verir ki, dövlət başçısı baş qərargah rəisi Onik Qasparyanla görüşüb. Bundan əvvəl Prezident Parlament sədri Ararat Mirzoyanla, parlament qruplarının rəhbərləri ilə, həmçinin müxalifətdəki Vətənin Qurtuluş Hərəkatının rəhbəri Vazgen Manukyanla, onun həmkarları Artur Vanetisyan və Vahram Bağdasaryanla görüşüb. Qeyd edək ki, Başnazir Nikol Paşinyan baş qərargah rəisinin birinci müavini Tigran Xaçartyanı vəzifədən azad etmişdi. Tigran Xaçartyan da Başnazirin istifasını tələb etmişdi. Nikol Paşinyan da bu tələbi çevriliş cəhdi olaraq qəbul edərək öz tərəfdarlarını Respublika meydanına toplamağa çağırıb. Nazirlər Kabineti Ailə Kəndli Təsərrüfatının üç oturun aparılması qaydaları və Ailə Kəndli Təsərrüfatının üzvlərini onların statusunu, əmək fəaliyyətini və əmək stajını təsdiq edən vəsqənin forması və verilmə qaydasında dəyişiklik edib. Nazirlər Kabinetindən Pravda Nöqtaza verilən məlumata görə, Azərbaycan Respublikası Prezidentinin fərmanı ilə Elektron Kənd Təsərrüfatı İnformasiya Sistemi haqqında əsasnaməyə dəyişiklik edilərək müəyyənləşdirilib ki, uçota alınmış ailə kəndli təsərrüfatı üzvlərinin statusu, əmək fəaliyyəti və əmək stajı barədə məlumatları daxil etməklə özünün yerli idarə etmə orqanları ilə ailə kəndli təsərrüfatı üzvlərinin vəsiqələri təqdim edir. Ailə kəndli təsərrüfatına haqqında qanuna əsasən bələdiyyələr tərəfindən ailə kəndli təsərrüfatının üzvlərinə onların statusunu, əmək fəaliyyətini və əmək stajını təsdiq edən forması və verilmə qaydası Nazirlər Kabineti tərəfindən müəyyən edilən vəsiqə verilir. Ailə kəndli təsərrüfatı üzvlərinə verilən vəsiqələrin Elektron Kənd Təsərrüfatı İnformasiya Sistemi vasitəsilə təqdim edilməsi nəzərdə tutulduğundan Nazirlər Kabinetinin qərarlarında müvafiq dəyişikliklər edilməsi zərurət yaranıb. Qeyd olunanları nəzərə alaraq Nazirlər Kabineti qərarlarında müvafiq dəyişikliklər edib. Özünü qondarma Respublikanın rəhbəri elan etmiş şəxs və onunla birgə olan digər şəxslərə qarşı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə ittihamlar irəli sürülüb. Yeni Sabah Nöqtaz xəbər verir ki, bunu jurnalistlərə açıqlamasında Azərbaycanın baş prokuroru Kamran Əliyev deyib. O bildirib ki, həmin ittihamlar sübutlarla təsdiq olunub. Geç tez həmin şəxslərin məsuliyyətə cəlb edilməsinə nail olunacaq. Baş prokuror onu da qeyd edib ki, əvvəllər qanunsuz fəaliyyət göstərən qondarma Dağlıq Qarabağ Respublikasının rəhbərləri tərəfindən Azərbaycan xalqına qarşı törədilmiş cinayətlərə görə ümumilikdə 304 nəfər axtarışa verilib. Axtarışda olanlardan 40 nəfəri isə Xocalı soyqırımının iştirakçılarıdır. Ölkədə vətəndaş müharibəsinə alternativ Paşinyanın həbsidir. Yeni Sabah Nöqtaz xəbər verir ki, bunu çiçəklənən Ermənistan fraksiyasının millət vəkili Nayra Zöhrabyan 26 fevralda jurnalistlərlə görüşündə bildirib. Paşinyanın komendant saati tətbiq etmək və hakimiyyətinin ömrünü uzatmaq üçün xaosa ehtiyacı var. Azadlıq meydanında toplanan vətəndaşları xain adlandıran Paşinyanın açıqlamaları ilə əlaqədar Polis, Milli Təhlükəsizlik Xidməti və Baş Prokurorluğu təcili olaraq tədbir görməyə çağırıram. Çünki Paşinyan bununla qarşı durmalar üçün bəhanə yaratmaq istəyir. Əlavə olaraq dedi ki, gəlib məni vursunlar. Yəni, özü istifa etməyəcək, qan istəyir və vətəndaş müharibəsindən olması üçün hər şey edəcək. Adının xainlərinin adlarının yanında yazılacağını bilir və indi cəmiyyətdə mərhəmət oyatmağa çalışır.
Qarabağa nifrət edir. Hələ 2007-ci ildə dedi ki, Qarabağ bizim baş ağrımızdır və əlaqəni ləğv etmək üçün bu problemlə mübarizə aparmalıyıq. Onun sözlərinə görə Paşinyanın dünənki mitingində iştirak edənlər arasında işdən çıxarılmaqla təhdid edilərək ora gətirilənlər var. Amma şüurlu şəkildə onu dəstəkləyənlər də var. Niyə Paşinyanın tərəfdarları noyabrda təslim aktını imzalarkən onların fikirlərini niyə nəzərə almadıqlarını soruşmadı? Nazirlər Kabineti xüsusi karantin dövründə təhsil, təlim və tərbiyə prosesinin müvəqqəti qaydalarını açıqlayıb. Nəticədə Azərbaycanda orta məktəblər qismən də olsa fəaliyyətini bərpa edib. Buna baxmayaraq narahatlıq yenə də mövcuddur. Məktəblərdə yoluxma halları müşahidə olunmaqdadır. Bəzi lokal xarakterli qərarlar qəbul edilib. Yoluxma aşkarlanan məktəblərdə tədris, təlim və tərbiyə prosesi dayandırılıb. Biz bunu gözləyirdik. Yeni Sabah Nöqtəz xəbər verir ki, bunu Təhsil Nazirliyi yanında İctimai Şuranın məsul katibi, aspirant və Magistrlar Cəmiyyətinin sədri, fizika-riyaziyyat elmləri üzrə fəlsəfə doktoru İlqar Orucov deyib. Onun sözlərinə görə pandemiya davam etdiyi müddətdə təhsil müəssisələrində yoluxma halları istisna deyil. Hansı məktəblərdə yoluxma varsa ona uyğun qərar qəbul ediləcək. Bağlanan məktəblərin sayı arta bilər, bu istisna deyil. Biz hər zaman vətəndaşlara, valideynlərə çağırış edirik ki, pandemiya dövrü üçün Nazirlər Kabineti yanında operativ qərargahın tövsiyələrinə əməl etsinlər. Belə olsa əlbəttə yoluxma artmaz. İlqar Orucov bildirib ki, mart ayında məktəblərin bağlanması vəziyyətdən asılı olacaq. Hazırda buna bir mənalı cavab vermək mümkün deyil. Bu mövcud vəziyyət və situasiyadan asılıdır. Mart ayında yoluxma sayı artmazsa, proses kəskinləşməzsə, məktəblər fəaliyyətini davam etdirəcək. Əksinə vəziyyət idarə olunma situasiyaya keçərsə, adekvat qərarlar qəbul ediləcək və məktəblər yenidən fəaliyyətini dayandıra bilər. Bununla bağlı hər hansı təxminləri indidən söyləmək mümkün deyil. Hazırda yoluxma sayında kəskin artım yoxdur, lakin vətəndaşlar məsuliyyət nümayiş etdirmək məsələlər mart ayında məktəblər yenidən bağlana bilər. Ona görə də burada vətəndaş məsuliyyəti məsələsi yenə də öz sözünü deyir. Təhsil eksperti bildirib ki, gələn ay məktəblərin bağlanması ilə bağlı indi deyilənlər şayədir. Hazırda məktəblərdə hər gün monitorinq aparılır. Bütövlükdə rəhbərləri, təhsil şöbələri, şəhərlərdə təhsil idarələri bu işə səfərbər olunublar. Proseslə bağlı məlumatlar hər gün nazirliyə daxil olur, sistemləşdirilib, operativ qərargaha məlumat verilir. Məktəblərdə pandemiya ilə bağlı bütün qərarlara, tövsiyələrə bir mənalı şəkildə əməl olunur. Prezident İlham Əliyev Türkiyənin Ermənistanla sərhədinin açılmasına mənfi rəy verilməyəcəyini qeyd etdi. Əgər Nikol Paşinyan hakimiyyətdə qalacaqsa, iki ölkə arasında sərhədlərin açılması bu ölkədə Rusiyanın mövqelərini zəiflədəcək. Məhz prezidentin bu mövqeyi geosiyasi planın tərkib hissəsidir. Yeni Sabah Nöqtəz xəbər verir ki, bu barədə politoloq Məhəmməd Əsədullahzadə bildirib. Politoloqun fikrincə Ermənistanda çevrilişin içində Armin Sarkisyanın da fəaliyyəti var. Bu arada Ermənistanda siyasi vəziyyət gərgin olaraq qalır. Prezident Armin Sarkisyan Paşinyanın təqdimatına baxmayaraq, baş qərargah rəisi Onik Qasparyanı vəzifədən azad etmədi. Burada prezidentə Rusiyanın təsirini istisna etmirəm. Baş qərargah rəisi birbaşa Kremlə bağlıdır. Çevriliş ssenarisində prezident, baş qərargah və Qarabağ klanı birgə koordinasiyalı çalışır və demək olar ki, prezident də çevrilişin içindədir. Prezident İlham Əliyev də Ermənistanda revanşistlərin hakimiyyətə gəlməsində maraqlı deyil. Əgər onlar çevriliş yolu ilə hakimiyyətə gələrsə, nəyin bahasına olursa olsun Laçın dəhlizində Azərbaycan postu qurulacaq. Əksi isə müəyyən problemlərin ortaya çıxmasına gətirib çıxaracaq. Qeyd edim ki, yaxın aylarda Türkiyə-Ermənistan sərhədləri açıla bilər. Azərbaycan tərəfi razılığını verdi, deyə politoloq vurğulayıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Pensiya Siyasəti və Fərdi Uçota Nəzarət Şöbəsinin müdiri Elnur Abbasov mətbuata məlumat verib ki, hər bir vətəndaşın topladığı sığorta haqqının ona 12 il müddətində ödənməsi nəzərdə tutulur. Ancaq bəzi vətəndaşlar isə pensiyaya çıxdıqdan sonraki müddətdə 12 ildən çox müddətdə pensiya alırlar. Bu insanların topladıqları pensiya kapitalı bitsə də, onların ödənişlərini Dövlət Sosial Müdafiə Fondunun vəsaitləri hesabına davam edir. 12 ildən artıq pensiya alanlar arasında yaşa görə pensiyaya çıxanlar daha çoxdur. Bu isə ölkə üzrə uzunömürlü yaş həddinin artması ilə əlaqədardır. Nədənsə dövlət məmuru pensiya çıxandan sonra 12 il yaşamayanlar barədə heç bir açıqlama verməyib. Konkret Nöqtəzin xəbərinə görə bunu ekspert Qubad İbadoğlu deyib. Məsələ burasındadır ki, 1997-ci ildə Azərbaycanda doğulan şəxslərin gözlənilən ömür uzunluğu 71 ildir. 65 yaşında pensiyaya çıxan həmin şəxslər belə çıxır ki, orta hesabla 6 il pensiya alacaqlar, amma onlar pensiya çıxanda yığdıqları pensiya kapitalını 12 ilə, yəni 144 aya bölüb, ona aylıq ödənişlər ediləcək.
Belə şəxslər ən yaxşı halda ödədiyi pulun 6 ilini, yəni 72 ayını ala biləcəklər. Bəs qalan 72 ayın ödənişində nədən danışmırsınız? Nədən gözlənilən ömür müddəti ilə pensiya yaşı arasında fərq 6 il olduğu halda onun ödənişi 12 ilə bölüb 6 ilini vermirsiniz? İllərlə sığorta haqqı ödəyib pensiya kapitalı formalaşdırıb pensiya yaşına çatmayanların hesabında olan ödənişlərdən niyə danışmırsınız? Qubad İbadoğlu bildirib. Hələ ki, Ermənistanın baş naziri Nikol Paşinyan istəyinə nail olub, nə də ki, ona qarşı qiyam qaldıran baş qərargah rəisi Onik Qasparyan. Hər biri dünən qarşı tərəfə istifa çağırışı ilə müraciət etmişdi. Hər ikisinin tələbi havada qaldı. Paşinyan da yerindədir, Onik Qasparyan da. Zaman hər ikisinin və ümumiyyətlə Ermənistanın əleyhinə işləyir. Yeni Sabah Nöqtas xəbər verir ki, bunu Atlas Araşdırmalar Mərkəzinin rəhbəri politoloq İlxan Şahinoğlu vurğulayıb. Politoloq bildirib ki, Paşinyanın öz xoşu ilə istifa verməyəcəyi bir daha bəlli oldu. Onu dünən meydana çağırdığı tərəfdarların sayı müxalifətin parlament binası qarşısında topladığı insanlardan ən azı 2 dəfə çox idi. Belə vəziyyətdə Paşinyanı devirmək üçün Qasparyan ordunu və tankları meydanlara çıxarmalı və klassik hərbi çevriliş həyata keçirməli idi. Qasparyanın buna cəsarəti çatmadı ya da ağalarında müvafiq əmr almamışdı. Buna baxmayaraq onun istifa vermək fikri də yoxdur. Onu otağından çıxarmaq üçün baş qərargahın binasına polis qüvvəsi göndərilməlidir. Buna da Paşinyanın hələ ki cəsarəti çatmır. Paşinyanın başı üzərindən hərbi çevriliş təhlükəsi götürülsə də, ona ölkəni idarə etmək çətin olacaq. Kiçik Ermənistan sirkələnməkdə davam edir. İtaətsizlik artacaq. Ermənistanın iqtisadi ekspertlərinin sözlərinə görə, koronavirus müharibənin ağır nəticələri və davamlı hakimiyyət müxalifət qovması ölkədə bahalaşmanı sürətləndirib. Dollar qalxır, maaşların verilməsi isə gecikir deyə İlxan Şahinoğlu qeyd edib.